Biləsiniz ki, ora 92, 91, 92-ci ildə işğaldan sonra bir o qədər güclü istehkamlar deyildi. Çünki proseslər Qarabağda cəryan eləyirdi, bir o qədər diqqət ora verilmirdi. 2016-cı il aprel döyüşlərindən sonra məhz orada da artırdılar. 44 günlük müharibədən sonra xüsusi olaraq burada istehkamları möhkəmləndirdilər ki, perspektivdə Azərbaycan Qarabağdan bitəndən sonra işlərini bura göyə ki, biz belə də hərbi müdaxilə edə bilərik, gücləndirə bilərik. Müəyyən gücləndirilmiş və biraz da şişirdilmiş var, məsələ var burada. Çünki bilirsiniz, bax o dediyiniz polkovnik, bilirsiniz, bundan əvvəl o polkovnik Maqsudyan, onun oğlu danışırdı, indi yeni polkovnik çıxıb. Və erməni mətbuatı özü də yazır ki, bu Rusiya yönümlü bir polkovnikdir, biz bunu bilirik, tanıyırıq. Bunun, bax bu müdaxiləsi, yəni Armeniya report açıq şəkildə yazır ki, onun müdaxiləsi yalnız belə boğulanın saman çöpündən yapışması ki, deməkdir. Fakt budur ki, burada o həmən ərazilə, minalarda, Qarabağda niyə minaları tutmuşdular, amma hər yeri minalamışlar? Çünki bilirlər ki, onların deyil bu torpaq. Bilirlər ki, onların ərazisi deyil. Əvvəl-axır Azərbaycan daxil olacaq. Burada məhz bilirlər ki, özləri içəndə bilirlər ki, bura onların ərazisi deyil. Fikir verirsiniz, Qarabağda necə dağıdıblarsa, o kəndləri deyilə dağıdıblar. Çünki bilirlər ki, nə qədər desələr də ki, bura bizimkidir, niyə bir ev tikməmişsiniz orada? Çünki bilirsiniz ki, bura sizinki deyil, ona görə də minalandılar. Və indi o minalardan da təmizləyirlər, çünki delimitasiya komissiyasının şərtlərindən biri də budur ki, minalar təmizlənsin. Düzdür, iki nəfər artıq. Əllərində bir xəritə var belə çıxan. Təbii, əlbəttə ki. Əks halda biz təmizləməkdə bu qədər çətinlik çəkərkən onlar necə olur ki, ərazilər minalardan? Özləri bastırıblar axı. Yəni ki, xəritələr özlərində də özləri bilirlər hara bastırıblar. Baxmayaraq yenə də iki nəfər yaralanıbdır da orada fikir verirsiniz. Amma yəni bu proses gedəcəkdir və mən hesab edirəm ki, mayın 15-nə qədər çatacaqdır. Burada gördüyünüz xəritədə isə aydın məsələdir. Burada Qazağın 3 anklav kəndi də var. Yuxarı Əksipara, Soflu, Barxudarı. Bu perspektiv danışıq prosesinindir. Burada hansı proseslər, yanaşmalar olacaqdır? Biz bəri başdan demirik ki, buna hansı prinsiplər olacaqdır. Sizcə artıq plan cızılıb mı bu istiqamətdə? Təbii, mən çox deyirsən, bir faktı deyim sizə, bir tarixi bir faktı. Leningrad mühasirədə olanda orada tarixin üstündə gətirilir. Deyirlər ki, Berlin küçələrinin bizə xəritəsini verin. Perspektivdə döyüşlər hansı şəkildə keçəcəkdir? Leningrad da mühasirədədir. Yəni ki, artıq bu məsələlər ona görə müqayisə edirəm ki, perspektivdə bunlar hamısı bilinir ki, necə olacaqdır. Sadəcə olaraq artıq yerli və kənar reaksiyalar bu yerində həll olunacaqdır. Ki, qlobal güclər necə təsir eləyir, yerli müxalifət bugünkü belə deyək ki, ki Paşinyana olan müxalifət hansı şəkildə edir və bu effekt verəcəkmi? Mən elə biləm ki, effekt verməyəcəyini indiki kimi bilirlər. Çünki bu 4 kəndi məsələsi həll olundan sonra kənar o birisi 4 anklav kəndi məsələləri daha biraz mürəkkəb məsələlərdir. Çünki anklavdılar həqiqətən də. Burada onların da bir kəndi məsələsi var. Bütün bunlar hamısı bir yanaşma müəyyənləşəcəkdir. Bəlkə də müəyyənləşib artıq. Çünki yadınızdadırmı, həm bizim cənab prezident bu barədə dedi ki, baxa bilərik. Yəni ki, baxıla bilər hansı prinsiplərlə. Eyni zamanda Ermənistanın baş naziri də dedi ki, artıq bu 4 kəndi məsələsi də həll olunacaqdır. İlham bəy, qeyd elədiyimiz kimi az öncə biz etiraz aksiyalarından biraz danışdıq bu kəndlər uğrunda, amma biraz da detallı toxunmağa ehtiyac var. Çünki etirazçıların İrəvana doğru getdiyinə dair məlumatlar paylaşılır. Digər tərəfdən isə Ermənistan mətbuatı xeyrimli istiqamətində delimitasiya işinin aparıldığı yerində, daha doğrusu ölçmələrin artıq icra olunduğunu, amma kəndlərin etirazlarına rəğmən çox ciddi maneələr yaratmadığını vurğuluyor. Etiraz aksiyaları indi həmin kəndlərdən İrəvana doğru mu böyüyəcək deyə düşünürsünüz, yoxsa hansı proseslər baş verəcək, ümumiyyətlə səngiyəcək? Çınarı xanım, bu 2018-ci ildə Paşinyanın da elə bir küçə yürüşü var idi, yadınızdadır, bölgədən başladı, düz İrəvana qədər gəlinə qədər. Onda biz baxırdıq ki, xeyli insan var, böyük bir kütlə var, onu qarşılaya biləcək böyük kütlə var. Bugün isə artıq onlar bir sutqadan artıqdır ki, yol gedirlər, bir kilsədə də belə deyək, gecəliyiblər. Amma arxasında, baxın, heç 100 nəfər yoxdur. Yəni, o Baqrat Qalstanyan nə qədər ön planda belə özünü göstərsə də, hamı görür ki, bunun arxasındakı rejissor Koçaryanla Sarkisyandır və onların maddiyyatıdır. Bu, başqa bir şey deyil. Ön planda olanda bir neçə deputat var. Hətta o Hayastan parlament fraksiyasının özünün də hamısı yox, 4-5 nəfərdir ki, ön planda. Çünki bilirlər ki, mənası söhbətdir, amma görünür o aldıqlarının müqabilində bir özlərin göstərməlidirlər də. O da effekt vermir. Təsəvvürləyin ki, o boyda çıxırlar yora, hə, bunları kimsə deyir,
Ermənistan mətbuatı da biləsiz iki yerə bölünüb. Bu məsələnin arxasında dayanmayanlar var. Bunların ki, özləri də itiraf edir ki, görürsünüz, çox miskin durumdasınız. Sizin Serjikiniz, Robikiniz bu məsələləri heç bir şey bizə verəsi deyil. Əgər siz satqın axtarırsa, Koçaryan deyil, sizi Rusiya satıbdır. Gedin, öz belə də ki, himayədarınızdan soruşun. Belə münasibətlər var. Mən demirəm ki, orada sabah vətəndaş müharibəsi olacaqdır. Ona gedəsi deyirlər. Ermənilər terrorist bir... Bənzəmir belə bir mənzəmir. Yox, gözlənir. Yəni, o miqyas yoxdur ortalıqda. Ona görə də bunların, bax, o hərəkəti kilsənin son şanslarıdır. Bilirsiniz, Qaregin, ikinci Qaregin, bu fikir verdiyinizdə Baqrat nə dedi? Dedi, biz, belə deyək də ki, zat halilərinin icazəsi olmadan biz burada bu işləri görmərik. Yəni, o mənə icazəni ikinci Qaregin verirdi ki, mən ön plana düşmüşəm qabağa. Düzdür, bəzən bizdə burada da səslənibdir. Mən görürəm ki, fikirləşirlər ki, məhz perspektivdə Göha Paşinyan onu ikinci Qareginin yerinə qoyacaq. Yox, əksinə, Koçaryan söz verib ona. Ermənilər özü də deyir ki, Koçaryan o Baqrata söz verib ki, sən bu məsələlərini həll elə, mən səni arxiyib belə deyək də ki, ikinci Qaregin katolikos eləyəcək. İlham bəy, zamanımız çox deyil, amma istəyərim ki, bu mövzuya da toxunaq. Çünki Paşinyanın Vladimir Putinin andiçmə mərasimində iştirak etməyəcəyi açıqlanıb və Ermənistan parlamentinin spikeri Alen Simonyan, yəni rəsmi şəkildə bunu bəyan edib. Bundan sonra biz nəyi müşahidə eləyəcəyik? Əgər doğrudan da Ermənistan daxilində baş verən proseslərdə Rusiyanın əli varsa və Paşinyan da Rusiyaya getməyəcəksə, andiçmə mərasimində iştirak etməyəcəksə, ondan sonra proseslər necə cəryan eləyəcək? Proseslər gərgin cəryan eləyəcək. Siz fikir verin də, neçə illərdir Ermənistanla Türkiyənin arasındakı düşmənçilik səviyyəsindədir. Amma Sayın Ərdoğanın andiçmə mərasimində Paşinyan getdi iştirak elədi. Və neçə illərdir himayədar olan Rusiyadan indi gedib andiçmə mərasimində iştirak etməməsi İndiyənə qədər Paşinyanın atdığı addımlar içərisində bu Roma statusundan sonra mən dərdim ki, ikinci qəti addımıdır da, qəti mövqeyidir ki, bunu bildirir. Amma 8-də bir Moskvaya getmək məsələsi də var axı ki, orada Avrasiya İqtisadi İttifaqının yubiley günü və orada iştirak etməlidir. Bir günlük edir, gecə qalmamaq şərti ilə ki, 9-undakı qələbə günündə iştirak etməsin. Onu da hətta nəzərdə tutubdur. Mümkündür ki, indi orada ayın 8-də Putin təşəbbüsü ilə iki tərəfli görüş keçirilsin. Bəlkə də Paşinyan istəməyəcəkdir. Amma son Mariya Zaxarovanın açıqlamasından da belə çıxır ki, Ermənistan xarici siyasət kursunu müəyyənləşdirməkdə sərbəstdir. Çünki artıq təsir imkanları, bilirsiniz nə, siyasi prosesləri, iqtisadiyyata təsirləri kifayət dərəcədədir. Amma onu yaratsalar, daha demək olar ki, Rusiya bitmiş demək olur da Ermənistanda. Onu da getmir hələ ki, vəziyyət gərginləşəcək. Hansı müstəvidə? İqtisadi təzyiqlərlə mi, siyasi təzyiqlər? Hərbi məsələ olası deyil. Yəni ki, Ukrayna müharibəsinin getdiyi bir dövrdə gümrü bazasının hərbiçilərinin istifadə eləyəsi deyilər ki, daxildə hansısa bir hərbi çevriliş eləsinlər.